Salam, değerli hanımlar. Mətbəximə yenidən xoş gəldiniz. Bugün kənd toyuğunun sousunu bişirəcəm və bunu sizlərlə paylaşmaq istəyirəm. Mən kənd toyuğunu qaynatmışam hazırdır. Bu onun bulyonudur. İndi soğanımız qovrulur. Dəyərli xanımlar, soğanımız kərə yağında qovrulub, hazır vəziyyətdədir. İndi tomat pastası, bir çay qaşığı tomat pastası əlavə edirəm. Sarı kök əlavə edirəm. Həm rəngi gözəl olsun, həm də qalda gözəl olar. İndi toyuğu əlavə edəcəm. Gördüyünüz kimi toyuğumuz pişib hazırdır. Əziz xanımlarımız, kənd toyuğunun yaxşı kalorisi var. Ona görə də hər zaman ondan yeməyiniz məsləhətdir. Biraz qovrulur. Bu isə toyuğun öz bulyonudur. Əlavə edirik. Görürsünüz necə gözəl yağlı toyuqdur. Qapadaq. Biraz pişsin. Biz kartofumuzu doğrayaq. Bu qədər kartofu soyub hazırlamışam. Belə yarım bölürəm. Əziz xanımlarımız, biraz pul biber əlavə edirəm. Bu, xörəyi ləzzətli edir. İndi kartofumuzu su kartofun üzünə çıxmalıdır. Ona görə bulyonundan biraz da əlavə eləyəcəm. Kartof yaxşı pişməlidir. Biraz da bulyon əlavə eləyək. Pişib suyu çəkiləcək. Kartof da yaxşı pişsin. Dəyərli xanımlar, gördüyünüz kimi sousumuz hazırdır. Mən sizə qeyd edeyim ki, mən soğana da, ətə də duz əlavə etmişdim. Söyləmək yadımdan çıxmışdı bayaq. Əziz xanımlar, indi servis eləyəcəm.
ilə servis etdim. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın və like atın. Siz də bişirin, yeyin, nuş olsun. Gələn videolarda görüşənə qədər.